Əziz zəhmətkeş, Qurandan başqa heç nəyi qəbul etmirik deyənlər, siz nə inkar edirsiniz? Əgər bir şəxs Quran barəsində qəti şəkildə hökm olaraq bir fikir bildirirsə, peyğəmbəri niyə dövrədən çıxardır? Məsələn, bir adam iddia edir ki, peyğəmbər sünnəsinin Quranı izah etməyə qüdrəti çatmır. Amma bunun üzərindən durur, Quran-ı Kərimə 30 cildlik təfsir yazır. Verdiyi zaman qəti şəkildə fikir bildirir ki, ayənin bağlamı, ayənin mənası bundan ibarətdir. Üzr, sizə sünnə deyilərkən elə bilirlər ki, kitabı açırsan, filan hədis çıxıb ki, badımcan harda iman gətirdi, nə bilim, dəvənin nə bilim salatı belə getdi, filan getdi. Elə bilirlər ki, hədis deyilərkən bu nəzərdə tutulur. Vaqiə dedikdə biz artıq tarixi baxımdan sünnəyə baxmayacağıq. Yəni məhz peyğəmbərin dövrünə nəzər alacağıq. Elə bil sanki peyğəmbərin dövründə yaşayırıq. Peyğəmbər birbaşa bu işi icra eləyir, faktiki sünnə nəzərdə tutulur. Amma sünnətül məhkiyyə ərəb dilində ifadə tərzi budur. Yəni hekayə olunmuş sünnə. Yəni bu Bəli, bu günləri günləri əlimizdə olan kitablarda məhkiyyədir. Məsələ burasındadır ki, var Həzrəti Peyğəmbərin dövründə, məsələn mən gəlirəm Peyğəmbərə deyirəm ki, Quranda namaz yoxdur. Salat başqa mənadadır. Peyğəmbər deyir ki, yox sən səhv deyirsən. Mən də qayıdıb deyirəm ki, Peyğəmbərə, ay yox, Quran var aramızda, başım var, mən belə başa düşürəm. Mənim haqqım çatır bunu deməyə, çünki bu vaqei məsələdir ki, Peyğəmbər mənə desə ki, budur, budur, bu deyil. Mən nə deməliyəm? Mən də özümü onunla bərabər hüquqlu tutmalıyam ki, xeyir olayı, mən də belə düşünürəm, mən belə eləyəcəm. Bu ayrı məsələ. Yəni ey hədis və sair inkarçılar, siz bunu da inkar edirsiniz. Yəni peyğəmbərlə mən bərabər hüquqluyam. Peyğəmbər Quran barəsində nə deyə bilərsə, mən də onu deyə bilərəm. Yəni mənim ağlım var, vəssalam. Mən nə başa İddianızı bilək, düşürəm? iddianızı bilək. İddianızı deyin. İddianızı Birinci bilək. iddianızı deyin. Və ya ikincisi də ki, məhkiyyət. Məsələn, indi müasir hədis kitabları var. Və mənim əlimə gəlib çatıb ki, Peyğəmbər sallallahu əleyhi və alihi və səlləm belə buyurub. Və mən qayıdıb deyirəm ki, Həzrət Peyğəmbərin sözü mənim gözüm üstündə. Mənə nə əmr versə mən onu yerinə yetirərəm. Amma mən şübhə edirəm, şəkk edirəm. Görürsən bu sözü həqiqətən Peyğəmbər buyurub ya buyurmayıb. Mən şəkk etdiyimə görə, ona görə mən işimi bu əsasda tuturam. Bu mövqedə siz, yoxsa siz ümumiyyətlə Peyğəmbərin rəyini rədd edirsiniz? Yəni peyğəmbər olur, statusu olur bizi kimi. Bəli. Faktiki sünnəni, peyğəmbər sözünü bizim sözümüz kimi qəbul etdiyimiz zaman sadəcə mərkəzdə Quran olur. Mənim Qurana müraciət elədiyim, başa düşdüyüm hansısa bir fikir kimi peyğəmbərin başa düşdüyü fikir eyni statusda olur. Olur peyğəmbər adi bir insan. Adi bir insan. Poçtalyon kimi. Adama deyiblər ki, bunu çatdır, vəssalam, o da gəlib mənə Bunu çatdırıb. gətirdi. Danışma səlahiyyəti nə qədərdirsə, mənim də danışmaq səlahiyyətim o qədərdir. Bəli. Belədirmi? Özü. Yoxsa tarixin süzgəcindən keçib gəlmiş olan peyğəmbər adına nəql olunan hədisləri, yəni sünnə adına nəql olunan hədisləri inkar edirik. Əslində hər iki statusda olan inkarçıya cavabları var. Əgər bir şəxs bütün hədisləri, sünnətül məhkiyyəni hamısını bir gözə yığırsa, hamısını bir adı altında dəyərləndirirsə, bu adam mütəxəssis deyil. Dedim, məsələn, nəql olunub ki, Həzrəti Peyğəmbərdən elmi beşikdən qəbrə qədər öyrənin, məşhur Peyğəmbərə nisbət verilən hədisi. Yəni mən bunu elm baxımından demirəm ki, oturum onun mənbələrini deyim, istidlalını deyim. Yəni bunu bu cür qəbul etməyin. Məsələn, qarşımıza çıxıb və biz görürük ki, qardaş, ağıl da qəbul edir. Və daha sonra Qurana da baxırıq, görürük ki, bu Quranın ruhiyyəsi ilə də ziddir. Mən məsələn soruşmuşam belə adamlardan ki, bunu inkar edirsən, qayıdıb deyib, ay yox, mən bunu necə inkar? Yox, burada ha, niyə inkar eləmirsən? Xeyr ola, sən Platondan olan aforizmi qəbul edirsən, bunu qəbul edə bilmirsən. Halbuki Platon da Aristotel də Həzrət Peyğəmbərdən də daha öncə yaşayıb. Xeyr ola, sən Hipokratdan neysə qəbul edirsən, gəlirsən buradan Peyğəmbərin tarixi ilə bağlı bir şey deyirsən ki, yox, mən bunu qəbul eləmirəm, Quran var, bəs nə qədər səmimisən? Məsələ burasındadır ki, hədisləri qəbul edənlər də sıravi cahil adamlar deyil. Onlar sizdən daha betər Sorğu-sualla yanaşırlar məsələyə. Niyə? Çünki ortada axirət məsələləri var.